Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. APA TV-nin efirində İmpuls proqramına baxırsınız. İmpuls cəmiyyətin müxtəlif hal və vəziyyətlərə qarşı nəbzini tutan proqramdır. Hər dəfə bir aktual mövzu ilə qarşınıza çıxırıq. Bugün də bizləri çox narahat edən bir mövzunu istədik işıqlandıraq. Son günlər, yəqin ki, mənimlə razılaşarsınız, suda boğulma faktları ilə bağlı çoxlu hadisələr barədə xəbərlər eşidirik. Hətta bir ailənin bir neçə üzvünün boğulması xəbərini eşidirik. Kimsə kimisə xilas eləyərkən özü üzməyi bilmədiyi üçün boğulan insanlar barəsində məlumatlar gəlir. Bəs nə üçün boğulma hadisələrinin sayı artıb? Bəlkə biz xilas etmə işlərini düzgün bilmirik. Ümumiyyətlə, boğulma faktları varsa biz nələr eləməliyik, hansı addımlar atmalıyıq, çaylara, göllərə üz tutarkən hansı təhlükəsizlik tədbirlərini görməliyik ki, istirahət üçün getdiyimiz yerdən qanıqara qayıtmayaq. Bu məsələlər barədə danışacağıq. Danışmaq üçün də studiyamıza mütəxəssislər dəvət eləmişəm. İstəyirəm öncə mütəxəssislərimizi, qonaqlarımızı sizə təqdim eləyək, sonra birlikdə müzakirəmizə başlayaq. İlk qonağım Brilliant Abdullayevadır, Fövqəladə Hallar Nazirliyinin tibb xidmətinin psixoloji. Xoş gəlmisiniz. Fərid İlhamoğlu, Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin təbliğat şöbəsinin böyük inspektoru, daxili xidmət kapitanı Fərid bəy, xoş gəlmisiniz. Xoş gəldiniz. Digər qonağım Şirin Mövsümovdur, xilas etmə və dalğıc işləri üzrə şöbənin baş məsləhətçisidir. Eyni zamanda o da Fövqəladə Hallar Nazirliyinin əməkdaşıdır və təhlükəsizlik üzrə ekspert Orxan Musayev də bizimlədir. Xoş gəlmisiniz. Hər birinizi burada görməkdən məmnunam və mənə elə gəlir ki, bugün bizim verdiyimiz suallara sizin verdiyiniz cavablar bütün izləyicilərimiz üçün maraqlı olacaq, eyni zamanda da faydalı olacaq. Son aylarda suda boğulma statistikasından danışdım və siz də az öncə biz kulisdə söhbət eləyərkən dediniz ki, əslində çox deyil. Sadəcə sizə elə gelinir. Bir istərdim statistik məlumatlar verəsiniz. Hər il nə qədər idi? Bu il bəlkə bizə elə gəlir sizin dediyiniz kimi boğulma faktları azdır. Amma fəlakətin boyu mən deyərdim xeyli böyükdür. İlk öncə hamınızı salamlayıram. Ümumiyyətlə, mən qeyd etmək istəyərdim xidmətimiz, yəni çimərlik mövsümünə necə hazırlaşır, hansı işləri görür, hansı təhlükəsizlik tədbirlərini həyata keçiririk. Belə ki, aprel aylarından başlayaraq artıq xidmətimizin əməkdaşları və yerli icra hakimiyyətinin nümayəndələri ilə birgə Bakı şəhərində və Abşeron yarımadasında sahil boyu ərazilərdə monitorinqlər təşkil olunur. Monitorinqlərin də əsas məqsədi... Bəs bölgələrdə necə, Fərid bəy? Bölgələrdə də keçirilir, bəli. Monitorinqlərin əsas məqsədi, yəni belə deyək, qeyri-çimərlik ərazilərinin və ərazilərin aşkar edilməsi, o cümlə çimərlik operatorlarına təhlükəsizlik qaydalarını özündə əks etdirən bildirişlərin təqdim olunmasıdır. Qeyd edim ki, xidmətimizin nəzarət etdiyi çimərlik ərazilərində və İdeya İctimai Birliyinin təşəbbüsü ilə yaradılmış ictimai çimərliklərdə xidmətimizin dalğıc xilasediciləri tərəfindən sualtı akvatoriyanın təmizliyi həyata keçirilir. Hamımıza məlumdur ki, Bakı şəhəri küləklər şəhəridir. Bu səbəbdən güclü küləklər, yəni sudakı yad cisimlərin dənizin sahil hissəsinə yığışmasına səbəb olur. Və bizim dalğıclar tərəfindən sualtı akvatoriyanın müayinəsi, təmizliyi baş tutur. İnsan həyatına təhlükə yara biləcək yad cisimlər sudan təmizlənərək vətəndaşların təhlükəsiz şəkildə istirahət edə biləcəyi vəziyyətə gətirilir və üzmə sərhədlərini müəyyən edən 1 metr 75 sm dərinliyində məhdudlaşdırıcı nişanlar yerləşdirilir və onu da qeyd edim ki, xidmətimiz yay mövsümündə gücləndirilmiş iş rejimində fəaliyyət göstərir. Xidmətin balansında olan bütün xilas etmə texnika və avadanlıqları texniki baxışdan bir daha keçirilərək tam saz vəziyyətə gətirilir və əlavə olaraq xidmətimiz vakant matros xilas edici müsabiqəsində elan edir ki, yəni çimərlik ərazilərində təhlükəsizliyin daha da səmərəli təşkil edilməsi üçün əlavə əməkdaşlar işə götürülür. Və bayaq dediyimiz kimi, insanlar bir çox zaman Fövqəladə Hallar Nazirliyi tərəfindən aparılan kütləvi maarifləndirmə işlərinə baxmayaraq, son günlərdə yəqin ki, nəzərimizə çatıb, güclü küləklər paytaxtımızda hökm sürür və güclü küləklər də, belə deyək, dənizdə sualtı relyefin dəyişməsinə səbəb olur, su altında yarğanların, çuxurların əmələ gəlməsinə səbəb olur və belə deyək, təhlükəli ərazilər, qayalıq ərazilərdə sualtı axınlar olur
Və bu səbəbdən insanlar, vətəndaşlarımız bir çox zaman həmin ərazilərə üst tuturlar ki, yəni nəzarət olunmayan qeyri-çimərlik ərazilərinə üst tuturlar və küləkli hava şəraitində dalğalı dənizə daxil olurlar. Bu da onların, belə deyək, boğulma təhlükəsi ilə üz-üzə qalmasına səbəb olur. Bir çox zamanda belə hallar acı sonluqlarla nəticələnə bilir. Vətəndaşlara yəni bildirmək istəyərdik ki, yalnız xilasedicilərin mövcud olduğu qanuni çimərlik ərazilərindən istifadə etməlidirlər. Bir çox zamanda bəzən vətəndaşlarımız xilasedicilərimizin göstəriş tələblərinə riayət etmirlər. Vətəndaşlar çox zaman spirtli içki qəbul edərək sərxoş halda çimərliklərə üst tuturlar və suya daxil olurlar ki, bu da yenə öz növbəsində onların boğulma təhlükəsi ilə üz-üzə qalmasına səbəb olur. Yəni, vətəndaşlara müraciət etmək istəyərdik ki, ümumiyyətlə, çimərliklərə gələrkən spirtli içki özlərindən gətirməsinlər, sərxoş halda suya daxil olub həyatlarına təhlükə atmasınlar və qızmar günəş altında fasiləsiz dayanmaq da insan həyatına təhlükəlidir. Qeyd edim ki, küləkli hava şəraitində küləyin sürəti saniyədə 10 metrdən artıq olarsa, çimərliklərə gəlmək və suya daxil olmaq qadağandır, təhlükəlidir, yəni insan həyatı üçün. Və mən bildirmək istəyərdim ki, çimərliklərdən ən təhlükəli vaxtı səhər saat 9-dan axşam saat 8-ədəkdir. Məhz elə bizim xilasedicilərin də xidmət apardığı saat intervalı həmin vaxt aralığındadır. Yəni, axşam saat 8-dən sonra hamımıza məlumdur ki, hava qaralır, görüntü məhdudiyyəti yaranır və xilasedicilərimiz səs-gücləndiricilər vasitəsilə istirahət edən vətəndaşlara çatdırırlar ki... O saatdan sonra xilasedicilər işləyir, yoxsa yox? Xeyr, saat 8-dən sonra artıq bütün xilas etmə texniki avadanlıqları sudan kənarlaşdırılır və xilasedicilər vətəndaşlara çatdırırlar ki, artıq hava qaraldıqdan sonra çimərliklərdə qalmaq, suya daxil olmaq sizin həyatınız üçün təhlükəli ola bilər. Ona görə də xahiş olunur, çimərlikləri tərk edəsiniz. Aha. Təşəkkür edirəm. Yenidən dönəcəm sizə. Şirin bəy, sizə sual vermək istəyirdim. Xilas edicilər var. Az öncə Fərid bəy bildirdi ki, operatorlar dedi. Əslində mən daha aydın dildə başa salım ki, çimərliyi kirayəyə götürüb işlədən insanlar deyək. Onlar çimərliyi kirayələyirlər, belə desək, öz əraziləri kimi qeyd edirlər və o ərazidə müxtəlif əyləncə məkanları açırlar və orada insanlar gəlirlər, çimərliyə daxil olurlar. Və bu çimərliyin xilas ediciləri Fövqəladə Hallar Nazirliyi tərəfindən təşkil olunur, yoxsa həmin çimərlik operatoru tərəfindən? Nə şəkildə qaydalar qoyulur? Şəxslər, hansı ki, ərazisini götürüb, kirayəyə götürüb istifadə edən şəxslər Fövqəladə Hallar Nazirliyinə müraciət edir. Onlar kurslar keçirilir. Xilas edici kursları keçirilir və onlara da belə deyək də, arayış formasında kursu keçirməsi haqqında arayış verilir və xidmətlərini davam edir. Yəni, bunlarda da eləsiləri də var ki, yəni, təbii ki, belə heç operatoru olmayanlar da var, xilas edici olmayanlar da var. Yəni, bu cürləri də var. Amma əslində bütün istirahət zonalarında xilas edicinin olmağı vacibdir. Vacibdir. Amma o olan xilas edicilər olur da bizdə deyir, qohumdu işə götürüm, tanışdı işə götürüm. Xilas edici kimi bir funksiyasına tam yerinə yetirə bilərmi, üzməyi bilirmi, o gücü varmı, bileyim. Bunu yoxlayırlarmı? İlk öncə üzməyindən fiziki baxımdan sağlam olmalıdır. Suya yaxşı üzməyi bacarmalıdır, suya yaxşı baş vurmağı bacarmalıdır. Ondan sonra da yəni, ilk öncə biz bunu bu cür qəbul edib, sonra da müəyyən xilas edici haqqında, xilas etmə haqqında müəyyən dərsləri veririk bunlara. Elə də olur ki, yəni, kursu keçməyənlər də olur. Yəni, o demək deyir ki, kim sənədi verirsə kursu keçir. Xeyr, yəni, kursu keçməyənlər də olur, əksər halda keçirlər. Yəni, bacarırlar. Bir də insanlar arasında belə şəhər mifləri gəzir. Mən bu sualı verməsəm olmaz. Az öncə verilişdən öncə bizim əməkdaşlarımız, şirkətdə işləyən əməkdaşlar, hansılar ki, dənizə getməyi sevirlər. Amma qorxurlar, onlar da bunu eşidiblər və izləyici sualı olaraq da elə mən bunu sizə vermək istəyirəm. Çünki onlara da maraqlıdır. Belə bir mif gəzir. Deyirlər ki, dalğıçlar özləri bu sularda baş verən fəlakətlərə səbəb olurlar. İnsanların batırılmasına yardım edirlər ki, sonra pullu şəkildə onları üzüb xilas eləməyə gələn olsun. Bax, belə bir fikirlər gəzir. Buna istəyirəm bir aydınlıq gətirəsiniz. Təbii ki, bu... Çünki illərdir bu söhbət gəzir. Əvvəl-axır biz buna fikir bildirək. Yanlış bir məlumatdır, yanlış bir, belə deyək də, insanlar arasında gəzən sözdür. Çünki
dalğıcılar da, xilas edici də insanlar üçün yəni xidmət edir. Dalğıcın hər hansı bir suya enişi üçün müəyyən mərhələlər var. Onu keçmədən o suya enişi istədiyi vaxt eniş edə bilməz. Ona görə də o mümkün deyil. Çünki bizim qaynar xəttimiz var. Daxili İşlər Nazirliyindən gələn məlumatdır, qaynar xəttdən gələn məlumatdır. Onun əsasında baş idarəyə məlumat daxil olur. Baş idarə ondan sonra aidiyyatı üzrə dalğıc axtarış qruplarına göstəriş verir. Və onların hər bir saatı, saniyəsi nəzarətdədir və qeydiyyatdadır. Yəni, mümkün deyil ki, dalğıc istədiyi vaxt avadanlığı götürüb dalğıc enmələri istənilən yerdə etsin. Xeyr. Yəni, bu qətiyyən yanlış informasiyadır. Aha, təşəkkür eləyirəm. Brilliant xanım, mənə çox maraqlıdır. Siz bir psixoloq olaraq fəaliyyət göstərirsiniz Fövqəladə Hallar Nazirliyində ki, önəmli bir şeydir. İnsanlar fövqəladə deyir, yəni qeyri-adi hallardır bu əslində və suda boğulmağa da heç kəs dənizə girəndə boğulmaq üçün girmir. Amma bəzən bacarmayan adam da mən bacararam inamı ilə girir. Bu riskli davranışlara səbəb nədir? Qorxunun olmamasıdır. Ümumiyyətlə, nədir bu problem? Yəqin ki, illər ərzində araşdırmısınız. Bəli, bu özgüvənin yüksək olmasının əlamətidir, göstəricisidir. İnsanlar təhlükəni düzgün qiymətləndirmirlər, davranış mexanizmləri düzgün deyil, hadisə zamanı impulsiv qərarlar verirlər, emosional təsirə düşürlər. Bəzən insan deyir ki, mən üzə bilirəm, mənə heç nə olmaz, özünü atır suya, ancaq su dəyişkən bir mühitdir. Suyun dalğalar nəticəsində suyun relifi dəyişə bilər. Bəzən insanda fiziki yorğun birdən-birə baş ala bilər suda. O qarşılaşdığı maneə ilə bilmir necə rəftar eləmək və burada özünü itirə bilər. Bu da təhlükə ilə qarşılaşanda böyük bir faciəyə yol aça bilər. Yəni, ifadələr belə düzgün deyil. Mən üzə bilirəm, mənə heç nə olmaz, mən gedim xilas eləyim. Bu, artıq öz həyatını böyük bir riskə atmasının nəticəsinin göstəricisidir. Orxan bəy, necə düşünürsünüz? Çimərlik əraziləri təşkil edilərkən əsasən nələrə diqqət yetirilməlidir? Bax, az öncə operator deyə, yəni çimərliyi kiraya götürən adamlardan danışdıq. Nələrə diqqət eləməlidirlər? Çimərlik yaradılır. Hansı faktorlar nəzərə alınır birinci? Ölkəmizdə su obyektlərindən idman və istirahət məqsədi ilə istifadə qaydaları mövcuddur. Çimərliklərin təşkili və çimərliklərin təşkilindən sonra onlara nəzarət mexanizminin qurulması hər biri həmən qaydalarda öz əksini tapıbdır. Belə ki, çimərliyin təşkili ərəfəsində Fərid müəllimin qeyd elədiyi kimi həmən çimərlik üçün nəzərdə tutulmuş ərazinin həqiqətən də çimərlik məqsədi ilə istifadəsinə yararlı olub-olmaması müəyyən olunmalıdır. Bunu müəyyən etmək üçün də mütləq qaydada bir sıra dövlət qurumlarının kompleks iştirakı ilə qiymətləndirmə aparılmalıdır. Orada torpaq və suyun bakterioloji, mikrobioloji nümunələri aparılmalıdır. Həmən sualtı yad cisimlərin mövcudluğu, ondan əlavə olaraq hər hansısa bir qəfil dərinliyin olması nəzərdən keçirilməlidir. Bundan sonra əgər bütün göstəricilər normalara uyğunlaşarsa, artıq çimərlik kimi həmən ərazinin istifadə olunmasına yol verilir. Lakin bununla da təhlükə bitmiş hesab olunmur. Çünki həmən çimərliklər çimərlik operatorları tərəfindən nəzarətdə olduğuna görə təhlükəsizliyi ilə bağlı bütün öhdəliklər çimərlik operatorlarının üzərinə düşür. Bu o demək deyil ki, çimərlikdən istifadə edən insanlar məsuliyyətsizlik edərək, məsələn, axşam saatlarında, gecə saatlarında çimərliyə daxil olarlarsa, bunun da məsuliyyəti çimərlik operatorlarındadır. Həm insanlar, çimərlikdən istifadə edən şəxslər, həm də çimərlik operatorları öz məsuliyyət və öhdəliklərini bilməlidirlər. Çimərlik operatorları tərəfindən çimərliklərdə ilkin tibbi yardım və xilas edicilər təşkil olunmalıdır. Çox maraqlı bir statistikanı nəzərinizə çatdırım ki, ölkəmizdə nəzarət olunan çimərliklərdə bu vaxta qədər boğulma halı baş verməyib. Bunun səbəbi ondan qaynaqlanır ki, boğulma hallarında müvafiq dövlət qurumu tərəfindən, Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri tərəfindən müdaxilə öz yerində boğulma halının baş verməməsi üçün profilaktik işlər aparılır. Hər hansısa bir müəyyən olunmuş həddən kənara çıxdıqda insanlar, məsələn, quraşdırılmış bariyerlər ki var, həmən bariyerlərdən uzağa getməyə çalışan insanlara mütləq ki, xəbərdarlıq olunur və onların bu addımı atmalarının qarşısı alınır. Bununla belə boğulma hallarının həm profilaktik tədbirlər nəticəsində qarşısı alınır, həm də boğulma halı baş verərsə belə
dərhal xilas edicilər bu barədə məlumatlı olurlar. Çünki xilas edicilər beynəlxalq normalara uyğun xüsusi qüllədə əyləşib, çimərlikdə hər hansısa bir boğulma halının olub-olmamasına nəzarət edirlər. Çünki hamımız bilirik ki, çimərlikdə və ümumən suda boğulma halı qəfil və səssiz baş verir. Bəzən insanlar ətrafdan kömək istəməyi belə çatdırmırlar. Çünki oksigen çatışmazlığı yaranır və dərhal insan həyatını itirir. Bunu da tam vaxtında və düzgün görmək və operativ müdaxilə etmək üçün xüsusi qüllələr vasitəsilə çimərlik sahəsinə nəzarət olunur. Bir daha onu qeyd etmək lazımdır ki, çimərliklərdə boğulma hallarının qarşısının alınması üçün həm insanlar, həm çimərlik operatorları daha diqqətli olmalıdırlar. Çimərlik seçilərkən təhlükəsizlik kriteriyaları artıq ön planda olmalıdır. Bəzən insanlar çimərlik üçün nəzərdə tutulmayan ərazilərdən çimərlik məqsədi ilə istifadə edirlər. Orada da hər hansısa bir boğulma halı baş verərsə, təbii ki, xilas edicilər olmadığına görə insan həyatı təhlükə ilə üz-üzə qalır. Ona görə yalnız çimərlik üçün nəzərdə tutulmuş rəsmi yerlərdən istifadə etmək lazımdır. Hətta mən deyərdim ki, insanlar çimərlik seçərkən orada ola bilər ki, hər hansısa bir külək nəticəsində çimmək qadağandır nişanı olmasın. İnsanlar çimmək üçün nəzərdə tutulan çimərlik nişanını axtarmalıdırlar. Yəni, orada nişan yoxdursa, o demək deyil ki, burada çimmək olar. Yəni, çimərlik üçün ayrılmış yerlər, çimərlik qadağan olunan yerlərlə vizual baxışla çox seçilir. Yəni, insanlar bunu mütləq ki, adi bir müqayisə ilə anlaya bilərlər. Ona görə həm təhlükəsizlik nişanlarının tələblərinə əməl etməlidirlər. Biz bu qədər maarifləndirmə və təbliğat xarakterli danışıqlar aparırıq. Təbii ki, bu sahədə Fövqəladə Hallar Nazirliyi tərəfindən də müxtəlif videoroliklər, videoçarxlar və kütləvi informasiya vasitələri sayəsində müraciətlər olunur. Ancaq statistika onu göstərir ki, hər il bu boğulma tendensiyası davam edir. Mövsüm bitmədiyinə görə mən düşünürəm ki, boğulma statistikası ötən illərdən heç də geri qalmır. Təbii ki, mövsümün sonunda bu rəqəmləri müqayisə edərək müəyyən bir nəticəyə gəlmək olar. Ancaq bu boğulma hallarının əksəriyyətinin deməli, çimərlik üçün nəzərdə tutulmayan yerlərdə, xüsusən bölgələrdə, su anbarlarında, su hövzələrində, süni yaradılmış göllərdə baş verməsi də bir daha onu göstərir ki, bəzən insanlar elə düşünürlər ki, çimərlikdə dalğalar olduğuna görə qeyri-çimərlik ərazilərdən çimərlik məqsədi ilə istifadə etmək təhlükəsizdir. Lakin bu yanlış düşüncədir. Əksinə, qeyd olunan süni göllərdə, çimərlik üçün nəzərdə tutulmayan su hövzələrindən çimərlik məqsədi ilə istifadə etmək daha təhlükəlidir. Çünki oradan çıxış ehtimalı çox aşağıdır. Suyun üst qatında qalmaq dərəcəsi digər çimərlik üçün nəzərdə tutulmuş yerlərdən qat-qat aşağıdır. Yad cisimlərin orada mövcud olub-olmaması yoxlanılmayır. Təbii ki, insan orada sudan istifadə edərkən çimərlik məqsədi ilə ona heç kim bir zəmanət vermir ki, ayağına hər hansısa bir dəmir və yaxud yad cisim xəsarət yetirməyəcək. Bu hallar da baş verir. Ona görə bu hallardan tam qorunmaq üçün mütləq insanların birinci növbədə özlərində məsuliyyət olmalıdır. Onu da nəzərə almaq lazımdır ki, baş verən son günlər boğulma halları onu göstərir ki, ailə üzvünün bir nümayəndəsi boğulursa, dərhal digər nümayəndəsi ona kömək etmək məqsədi ilə yaxınlaşarkən o da həyatını itirir. O deməkdir ki, qeyri-çimərliklərdən istifadə olunmamalıdır. Yəni, hətta insanlar öz əzizlərinə, yaxınlarına belə boğulma halında köməklik edə bilmirlər. Bu çox acı və faciəvi bir mənzərədir. Təşəkkür edirəm. Yenə qayıdacağıq bu mövzuya. Şirin bəy, sizə bir sual vermək istəyirəm. Dənizdə, şirin suda və ya duzlu suda üzmə fərqləri varmı? Rayonlarda daha çox boğulur və rayonlarda duzlu su hövzələri deyil, əsasən şirin su hövzələrdir. Çaylarda, suvarma kanallarında boğulanların sayı var və az öncə Orxan bəyin də dediyi kimi çox təəssüf ki, bir ailənin üzvü digərini xilas eləyərkən bu faktlar oldu. Bugün də elə
Dünən biz bu xəbəri eşitdik. Qazax rayonunda bir ailənin üzvləri arasında baş vermişdi. Bir neçə gün öncə yenə də istirahətə getmiş bir ailə üzvləri ata övladlarını xilas eləyərkən 2 övladını birdən itirmişdi. Çox acınacaqlı bir durumdur, çox fəlakətli bir durumdur. Ola bilər ki, bizi xilas etmə işlərini yaxşı bilmirik. Bundan ayrıca sual kimi verəcəm sizə. İlk sualım budur. Şirin suda və dənizdə üzməyin bir fərqi varmı? Yəni, mən üzə bilirəm deyib rayondan gələn adam dənizdə fərqli situasiya ilə qarşılaşa bilərmi, ya da əksinə? Ümumiyyətcə, üzə bilən şəxs, üzə bilməyən şəxs, yəni özünə inam yaranır, üzə bilən də, üzə bilməyən də suya girir. Təbii ki, şirin sularda biraz çətindir üzmək, dəniz sularında, duzlu suda biraz asandır üzmək. Amma yenə də hərəsinin özünə uyğun çətinliyi və rahatlığı var. Yəni, dənizdə sualtı axınlar var, sürüşlər var sualtı, dalğalanma var, relyefin dəyişməsi var mütəmadi olaraq. Yəni, bu kimi təhlükələr var. Rayonlarda isə, bölgələrdə isə adətən kanallarda çimirlər, çaylarda və kanallarda. Orada da su axınının sürətli olması insanların həyatının təhlükəyə düşməsidir. Yəni, su axını güclü olduqda belə, yəni insanın suya düşməsi, hətta xilas edicilərin, dalğıcıların belə suya düşməsi qəti qadağandır. 2 metr saniyədən çox olarsa suyun axını. Amma kanallarda elə, belə deyim, kanallar var ki, 20-24 metr saniyədə sürətlə su axır. Yəni, bunlar bunu bilmirlər. Maarifləndirmə məncə lazımdır ki, yeniyetmələri, adətən yeniyetmələr oynamaq üçün, sərinlənmək üçün yəni su hövzələrinə gedirlər. Çox zamanda valideynlərindən xəbərsiz. Valideynlərindən təbii ki, xəbərsiz. Valideynin nəzarəti də burada vacibdir. Yəni, valideynin nəzarətindən kənarda dəfələrlə olur ki, Samur Dəvəçi kanalında, yəni Bakı ətrafıdır. Orada su axını kanalın saniyədə 24 metr, 20 metr axdığı mütəmadi o cür axır. Yəni, onun ətrafında uşaqlar velosipedlə gəlib oynayırlar, yeniyetmələrdən söhbət gedir. Yəni, orada ən çox yeniyetmələr olur. Və suya, kanala enib su içmək üçün kanala enirlər, ayaqları sürüşür, həyatını o cür itirir. Və yaxud üzə bilmirlər, suya düşür, su aparır. Və yaxud üzə bilir, amma o surətdə suyun qarşısında, yəni onlar heç nə eləyə bilməzlər. Yəni, bu cür təhlükələrlə insanların bu cür təhlükə ilə üzləşməsi insanların özünün bilgisinin az olmağıdır, yəni maarifləndirilməlidir. Valideynlərinin nəzarətsiz buraxmağıdır. Bir də ki, bu təhlükəsizlik qaydaları deyirik. Yəni, söhbət tək çimməndə yox, hətta yolu keçəndə də, hər hansı bir iş görəndə də bu təhlükəsizlik qaydalarına əməl eləməliyik. Yəni, bunu əməl eləmədikdə bu bədbəxt hadisəyə gətirib çıxardır. Sizcə bizim insanlarımız ilk yardım qaydalarını doğru bilirlərmi? Təkcə elə üzməkdən getmir söhbət, boğulma da buna daxildir. Elektrik çarpırsa, elektrik cəryanına qoşulursa, boğulursa, avtomobil vurursa, yolda getdiyi yerdə birdən-birə qıc olma tutursa, hamı yığılır, hamı nəsə eləmək istəyir, köməyə hazırıq. Amma düzgün kömək eləməyi bacarmırıq. Həyat xilas eləyəcəyik deyərkən, bəzən biz həyata son verməsinə də səbəb ola bilirik. Nələri düz bilmirik? Bax, istəyirəm bundan da bəhs eləyək. Təəssüf ki, mən deyərdim ki, bir az qismi insanların bunları bilir. İlkin yardım deyəkdən. İlkin yardımı az qism insanlar bilir. Yəni, bu da bunların yenə də maarifləndirilməsinə gətirir, çıxardır. Yəni, maarifləndirilməyib. Yəni, məktəblərdə maarifləndirilməyib və yaxud digər, belə deyim, müəssisələrdə eləməyiblər. Yəni, dəfələrlə rastımıza çıxıb ki, yəni, yanlış yanaşma tərzləri olur. Xilas etmək üçün, yəni, yanlış, hətta öz yaxınına, öz doğmasına belə xilas etmək istəyir, amma yanlış eləyir. Baxırıq ki, yanlışdır. Yəni, buna məlumat veririk ki, yəni, bu sənin işin deyil. Sadəcə səbirli ol, gözlə, biz bunu həyata qaytaracaq. Yəni, dəfələrlə olub ki, suda boğulma halları olub. Yəni, çox olub belə hallar. Yəni, bizim xilas edicilər tərəfindən,
özümüz tərəfindən olarkən çimərliklərdə belə deyək də kliniki ölüm keçirib. Yəni çıxartmışıq, ürək dayanıb, nəbz yox, nəfəs almır. Yəni bunu ürək ağciyər reanimasiyasını həyata keçirtməklə bu insanla həyata qaytarmışıq, canlandırmışıq, sonra da təhvil vermişik təcili tibbi yardım işçilərinə, həkimlərimizə. Olub ki, məsəl üçün, yəni yanlış yanaşanlar da olub, yəni şəxslər tərəfindən. Yəni nəzarətsiz ərazidə bizim nəzarət elədiyimiz ərazinin sağında mı, solunda mı nəzarətsiz ərazilər var. Yəni məlumat gələndə dərhal ora qrup çıxır, gedib çatırıq. Yəni biz vaxtında çatırıqsa, vaxtında məlumat gəlirsə, düzgün qərar qəbul olunur, düzgün yanaşma tərzi, düzgün ilkin yardım insan həyatı qayıdır, yəni itirmir. Amma biz gedənə qədər vətəndaşlar özləri onları xilas etmək istəyir. Yəni o da düzgün eləmədiyi üçün ölümə səbəb olur. Yəni bu cür şeylər də var, təəssüf ki. Nələr eləməliyik ki, düzgün addım ataq, səhv olunmasın? Vətəndaş birinin boğulmuş anında köməyə gəlmək istəyir, hələ ki, xilas edici yoxdur yaxınlıqda. Vətəndaş yardım eləmək istəyir. Nə eləməlidir, düzgün eləməlidir? Ümumiyyətcə, yəni boğulan şəxsə qarşıdan yaxınlaşmaq doğru deyil. Yəni bir mənalı surətdə. Boğulmaq təhlükəsi ilə üzləşən şəxsə ancaq arxadan yaxınlaşmaq lazımdır. İlk öncə əgər xilas edici dairəsi varsa, Malibu buyu varsa, hər hansı bir vasitə varsa, bunu yaxınlaşmadan, ondan belə deyək də birbaşa təmasa keçmədən onu uzadıb, onu tutacaq formada bir şey varsa, onu eləmək lazımdır ki, o xilas etmək istədiyi, xilas edəni boğmasın da, yəni onu da təhlükəyə salmasın. Əgər o cür vasitə yoxdursa, burada zaman, vaxt önəmlidir. Yəni 5 dəqiqəyə qədər belə deyim, kömək eləyə bildinsə, bu həyata qayıdacaq. Eləyə bilmədinsə, onun həyata qaytarılması biraz çətin olur. Yəni bu praktikamızda da çox görmüşük. Boğulan şəxsə yalnız və yalnız üzməyi yaxşı bacaran və boğulanın tutmalarından azad olma üsullarını bilən şəxs yaxınlaşmalıdır. Onu mülki adam da bilər, əməkdaşlarımız da bilər. Yəni qeyri-adi bir şey deyil. Yəni məlumat. Savadlı yanaşma təşkil etmək lazımdır. Fərid bəy, sual var idi və mənim özümə də çox maraqlıdır. Azərbaycanda Mingəçevir su anbarı var, burada çimərlik var, insanlar gedirlər, istifadə edirlər. Amma məsələn Ceyranbatan da su anbarıdır, çox möhkəm şəkildə mühafizə olunur. Eyni zamanda Qarabağda olan, azad olmuş torpaqlarımızdakı su anbarları var ki, bəzilərindən istifadə edirlər, insanlar girib üzə bilərlər, bəzilərinə isə mümkün deyil ki, yaxınlaşasan. Bax, bu ayrı seçkilik nədən irəli gəlir? Yəni hansı meyarlar var ki, orada çimmək olar, yoxsa olmaz? Ümumiyyətlə qeyd edeyim ki, yəni bayaq da vurğuladığım kimi biz monitorinqlər təkcə Bakı şəhərində deyil, bizim bölgələrimizdə də aparılır. Harda ki, bizim sularda xilas etmə məntəqələrimiz mövcuddur. Yəni bəzi su kanalları var ki, tutalım ki, su kanalları var ki, həmin su kanalları sürətli su axınına malik olduğu üçün, yəni suvarma kanalı olduğu üçün bu kimi su kanalların yəni insan həyatına birbaşa təhlükəlidir. Ona görə də, yəni belə deyək, ümumiyyətlə bizim bölgələrimizdə yerləşən su hövzələrinin deyək ki, göllərdir, çaylardır, arxdır və digər su hövzələri var ki, süni yaradılmış göllər var ki, bu kimi su hövzələri sürətli su axınına, qeyri-müəyyən dərinliyə və məhdud görüntüyə və digər təhlükəli xüsusiyyətlərə malik olduğu üçün, yəni bu kimi su hövzələri insan həyatı üçün təhlükəlidir. Yəni isti yay günlərində sərinləmək məqsədi ilə vətəndaşlar bu kimi bilmədikləri su hövzələrinə daxil olub həyatlarını təhlükəyə atmasınlar. Yəni sürətli su axını olan suvarma kanalları var ki, adi belə deyək, göl var ki, məsələn, gölün dibi biz bildiyimiz qədərilə çox vaxtı bataqlıqlar olur. Göllərin, yəni süni yaradılmış göllərin dibləri bataqlıqlar olur. Bu kimi su hövzələri də insan həyatı üçün təhlükəlidir. Yəni bəzi dövlət tərəfindən, yəni xidmətimiz tərəfindən müəyyən edilmiş su hövzələri var ki, həmin su hövzələri
yəni yoxlanılır, monitorinqlər keçirilir və qərara alınır ki, bu su hövzəsi insan həyatı üçün təhlükəsizdir. Yəni burada həm xilasedici məntəqəsi mövcuddur və insan həyatı üçün təhlükəsiz olduğu üçün bəzi su anbarları da var, bayaq dediyiniz kimi Mingəçevirdə. Yəni həmin su hövzəsində, su anbarında, yəni hər tərəfli monitorinq keçirilir və insan həyatı üçün təhlükəsiz hesab edildiyi üçün və sularda xilasetmə məntəqəsinin ərazisi olduğu üçün həmin belə deyək, su hövzəsi yəni vətəndaşların tam təhlükəsiz şəkildə istirahət edə biləcəyi yer kimi ayrılır. Fərid bəy, çimmək üçün nəzərdə tutulmamış yerlərdə, deyək ki, sürətli axın olan su kanallarında cərimə olunarsınız deyə bir xəbərdarlıq qoyulurmu? Ümumiyyətlə, buraya girib üzən insanlar cərimələnirmi? Çünki çox zaman çox risklidir və həyatı risk daşıyır. Ümumiyyətlə, belə deyim, yəni dövlət tərəfindən elə bir müvafiq belə deyək, bir əmr, bir sərəncam yoxdur ki, yəni su hövzələrində və yaxud Xəzər dənizinin özünün təhlükəli ərazilərində, qayalıq ərazilərində, yəni vətəndaşlar, mənə bu sualları çox verirlər. Yəni vətəndaşlar niyə cərmələnmir, hansı səbəbə görə, yəni girib rahat şəkildə təhlükəli ərazilərdən istifadə edirlər, niyə cərmələnmir? Yəni buna görə müvafiq bir tədbir, yəni bir cərimə üsulu yoxdur təbii ki. Amma yenə də biz Fövqəladə Hallar Nazirliyi olaraq biz vətəndaşlara mütəmadi olaraq tədbirlər keçiririk. Belə deyək, bizim təhsil ocaqlarında, dövlət müəssisələrində, ümumiyyətlə özəl sektorlarda, özəl müəssisələrdə də bizim tədbirlərimiz keçirilir ki, həmin müəssisələrin kollektivinə biz tədbirlər vasitəsilə məlumat veririk ki, bu kimi ərazilərdən vətəndaşlar, ailə üzvləri istifadə etməsinlər. Çünki həmin ərazilər, yəni adı üstünədir, təhlükəli ərazidir, qayalıq ərazidir, yarğanlarla, çuxurlarla bol olan ərazidir. Yəni istifadə etməsinlər, belə deyək, küləkli havada, dalğalı dənizə girməsinlər, daxil olub həyatlarını təhlükəyə atmasınlar. Yəni yalnız bu formada biz maarifləndirmə xarakterli Çox maraqlı olur sizin bu maarifləndirmə xarakterli tədbirləriniz. Bir neçə dəfə iştirak eləmişəm, həqiqətən bilmədiyim çox şeylər öyrənmişəm və insanların da çox böyük maraqla sizə diqqət kəsildiyini şahid olmuşam. Təəssüflər olsun ki, heç bir cərimə Çünki bilmədiyimiz çox şeylər var, bəli. Biz ancaq bu şəkildə çatdıra bilirik ki, maarifləndirmə xarakterlidir ki, yəni vətəndaşlar təhlükəli su hövzələrinə daxil olub həyatlarını təhlükəyə atmasın. Brilliant xanım, uşaqlara biz təhlükəsizlik qaydalarını neçə yaşdan aşılamağa başlamalıyıq ki, qorxu insanın ilk instinktidir. İnsan bunu başa düşür, bilir, özünü qorumaq instinktimiz var. Amma deyirlər, uşağın ilan boğan vaxtı var artıq 3-4 yaşdan sonra o hər şeyə gedir, maraq göstərir, can atır və yeniyetməlik çağında da bu risk lap yüksək səviyyəyə çatır. Bir-birlərini özlərini sübut eləmək üçün riskli addımlar atırlar. Tutaq ki, sosial şəbəkələrdə gördükləri hər hansı fəndi, təhlükəli trüku təkrarlamaq istəyirlər və həyatlarını risk atırlar. Nələri necə öyrətməliyik biz az yaşlılara? Uşaqlara və yeniyetmələrə. Valideynlər uşaqlar balaca olan vaxtdan belə onları üzgüçülüyə qoymalıdırlar. Üzmə bacarıqları onları aşırmalıdırlar. Suda bilirsiniz ki, uşaqlar suya oyun kimi baxırlar, Şəmbəy dediyi kimi. Amma hadisə olanda bir anlıq olur. Qoltuq taxıb uşağı suya buraxırlar valideynlər, amma onlar da tam təhlükəli sayılmır insanlar. O birdən boşala bilər, suda uşaq özünü itirə bilər. Boğulmasa belə, suda hansısa bir təhlükə ilə uşaq rastlaşdıqda o ömrünün sonuna kimi onda bir psixoloji travma qala bilər, suya qarşı fobiyası ola bilər. Yəni bu insan həyatın sonuna kimi o travma ilə yaşaya bilər. Valideynlər uşaqlara təhlükəsizlik qaydalarını vərdiş halına gətirməlidirlər. Onlara riski göstərib və onun nəticəsini göstərməlidirlər. Hər bir valideyn öz övladı üçün böyük bir nümunədir. Özləri suda təhlükəli hərəkətlər etməməlidirlər ki, uşaqlar da baxıb ondan nəsə götürməsinlər. Düz vurğuladı, sosial şəbəkə bizim həyatımızda çox böyük rol oynayır. İnsanlar hansısa təhlükəli hərəkətləri edib paylaşırlar və o təhlükəli videolar böyük like, böyük bəyənmə, paylaşım topladıqda insanlar düşünür ki, bu uğurlu bir hərəkətdir. Ancaq düşünmək lazımdır ki, həmən o uğurlu hərəkətin pərdə arxasını biz görmürük. O hərəkətlərdə hansı xəsarət alıb insan, bunu nümayiş eləmirlər. O videoları çəkib paylaşmaqdansa bizə maarifləndirmə işlərinə kömək ola bilərlər. Daha çox təhlükəli olan yerləri işıqlandıra bilərlər. Xilasedici olmayan yerlərdə üzmək qadağandır, bizə köməklik eləyə bilərlər, video çarx şəklində paylaşa bilərlər. Yəni
Yəni bizim maarifləndirmə masştabımız çoxalmalıdır ki, insanlar başa düşsünlər ki, harda təhlükəlidir çimmək, harda təhlükəsizdir. Gənclik dövrü də şəxsiyyətin formalaşdığı bir dövrdür. İnsanlar adrenalin yaşamaq istəyir həmin dövrdə. Təhlükəli olan yerlərdən tullanırlar, uzaq məsafəyə üzürlər, özlərini kiməsə sübut eləmək istəyirlər. Ancaq gənclərə də müraciət edirəm. Sizin hansısa bir təhlükəli addımınız sizin evdə gözləyən valideynlər üçün böyük bir travma ola bilər. Yəni hansısa bir addım atanda ilk növbədə onları düşünmək lazımdır və qadağan olan yerlərdə çimmək məsləhət görmürəm. Çox haqlısınız. Çox təəssüf ki, gəncliyin beyni qan olur deyə bir ifadə var. Yəni, özlərini göstərmək, çox zaman bu göstərməkdir. Çox təəssüf ki, çox zaman özünü göstərməkdir və hadisə olmayana qədər o riski anlamırlar. Bu, istər sürətli avtomobil sürməyə aiddir, istər sularda dərin yerə getməkdir, yaxud müxtəlif çenilişlər keçirirlər. Yüksək səviyyəli bir qüllənin başına dırmaşır ki, orada bir dənə selfie çəkəcəm. Yaxud binanın başından hoppandım ki, selfie çəkəcəm, özümü göstərdim. Amma siz demiş, bunun arxasında hansı travmalar, hansı ağrılar, acılar yatır? Demək istədiyiniz var ki, Səfər bəy, buyurun. Bir məqama toxunum. Ümumiyyətlə, Brilliant xanımın qeyd elədiyi kimi, valideynlər əsas, belə deyək, çimərlik ərazilərində belə, yəni məsuliyyəti uşaqlarına, övladlarına qarşı onlar valideynlər daşıyırlar. Yəni ən əsas, mən şəxsən şahid olmuşam ki, valideyn, yəni bir ailənin 5 nəfər böyük üzvləri olurlar, uşaq, yəni çimərlik ərazisində az yaşlı uşaq itib. Yəni bir vətəndaş həmin az yaşlı uşağı bizə xilas edici, mən şəxsən də özüm oradaydım. Yəni yaxınlaşdı ki, bəs bu uşağın valideynləri yoxdur, bəs itib. Biz, yəni belə deyim, əsas burada məsuliyyət valideynin üzərinə düşdüyü üçün bir çox zaman valideynlər mobil telefona başları qarışır və yaxud belə deyək, yanlarında bir rəfiqəsi ilə söhbətə başı qarışır və yanından uşaq da, az yaşlı uşaq da digər bir ailənin, yəni onlardan tutalım ki, bir 5 metr məsafədə istirahət edən bir ailənin uşağına başı qarışır. Yəni valideyn bir də baxır ki, yanındakı uşağı, az yaşlı uşağı itib. Ona görə də yəni çimərlik ərazilərində qeyri-iş günlərində mən deyərdim ki, yəni o qədər insan kütləsi çox olur ki, böyük vətəndaşlar belə bir-birlərini itirirlər. Yəni belə baxanda balaca uşaq belə deyək çox vaxt bilmir. Ona görə ən əsas yəni balaca uşaqlar, az yaşlı uşaqlar diqqət mərkəzində olmalıdır. Valideynlərə səsləndiyi ki, uşaqları heç vaxt çimərlik ərazilərində nəzarətsiz buraxmasınlar və bölgələrimizdə yerləşən o qeyri-çimərlik ərazilərinə də getməklərinə icazə verməsinlər, çəkindirsinlər bu kimi hallarda. Orxan bəy, bu yaxınlarda mən sosial şəbəkələrdə belə bir görüntü gördüm. Çimərlikdən çalovla qum daşıyırdılar, avtomobillərə yüklüyürdülər. Bilmirəm, o qumu hara aparırdılar, nə məqsədlə aparırdılar. Amma bilinən bir çimərlikdir və insanlar da öz təxəyyüllərində düşünür ki, mən illərdir bu çimərliyə gəlirəm, buranı tanıyıram, bilirəm, harda dərindir, harda dayazdır. Amma anıdan o qum götürülmüş yer onun üçün bir çuxura, tələyə çevrilir, həyatını itirə bilər. Yaxud tektonik tərpənişlər olur, dalğalar nəticəsində dayaz yer dərinləşə bilər. Bu mənada ildə o çimərliklərin dərin, dayaz yerləri yoxlanılırmı, yaxud yoxlanılmalıdırmı? Belə bir təşəbbüs varmı, həyata keçirilirmi? Mən az yaşlı və uşaqlarla bağlı olan məsələyə bir iki əlavə eləmək istəyərdim. Az yaşlı və uşaqların çimərlikdən istifadəsinə valideynlər tərəfindən nəzarət olunmalıdır. Bu özlüyündə bir vacib məsələdir. Lakin ölkəmizdə mövcud olan qaydaların tələblərinə görə uşaqlar üçün, yəni az yaşlılar üçün və böyüklər üçün çimərliklər ayrı kriteriyalara uyğun təşkil olunmalıdır. Uşaqlar üçün müəyyən olunmuş dərinlik həddi belə ölkəmizdə mövcud olan su obyektlərindən istirahət və idman məqsədi ilə istifadə qaydalarında öz əksini tapıb. Lakin təəssüflər olsun ki, ölkəmizdə demək olar ki, uşaqlar üçün nəzərdə tutulmuş çimərliklər yox dərəcəsindədir. Ona görə valideynlərin bu sahədə nəzarəti qat-qat artıq olmalıdır. Çünki uşaqlar öz yaşlarına uyğun olmayan çimərliklərdən istifadə etməyə məcbur qalırlar. Bundan əlavə olaraq sizin qeyd elədiyiniz məsələyə... Məncə Bakıda yoxdur heç belə ki, uşaqlar üçün nəzərdə tutulmuş çimərlik. Lakin qaydaların tələblərinə görə uşaqlar üçün ayrı bir normaları var, ayrı bir dərinlik hədləri var ki, uşaqlar ümumi istifadədə olan çimərliklərdən yox, özlərinə, öz yaşlarına uyğun olan çimərliklərdən istifadə etməlidirlər.
Şirin müəllim deyir ki, var belə çimərliklər. Bəzi özəl çimərliklər də var. Yəni az yaşlılar üçün 80 sm-ə qədərdir ayrılmış yer. Böyüklər üçün dənizi nəzərdə tutursunuz. Necə ayrılır? Sərhəd necə müəyyənləşdirilir? Məhdudlaşdırıcı buylarla nişanlanır. Yəni uşaqlar ancaq orada çimirlər valideynin nəzarətində. Böyüklər üçün də 175 sm-ə qədərdir dərinlik, son hədd. Yəni məhdudlaşdırıcı buylarla həmin ərazi nişanlanır və şəxslər də bilir ki, bu buyu, yəni xilasedici də bunlara məlumat verir ki, məhdudlaşdırıcı buyları, şartlar deyirik də, onları keçmək qəti qadağanda olmaz. Yenə də keçənlər olur, amma xilasedicilərimiz üzücü vasitələrlə, texnika ilə gedib onları qaytarırlar. Müəyyən xəbərdar edici hərəkətlər edirlər ki, yəni qəti qadağanda olmaz. Bir də valideynlərin ən böyük bu çimərlikdə buraxdığı səhvlər azyaşlı uşağı öz qucağında götürərək dərin yerə getməsidir. Çünki adətən də dalğalı havadan. Yəni dəfələrlə olub ki, valideynə deyirik ki, yəni azyaşlı uşaqla o cür yerə getmək, böyüklər üçün olan yerdə dalğalı havada getmək qəti qadağandır. Yəni bunlarla belə deyək, dəfələrlə deyilsə də yenə də əhəmiyyət vermir çoxu. Yəni burada dalğa gəlir, istər-istəməz insanı vurur, yıxanda da uşaq əlindən çıxır. Uşaq əlindən çıxır, bu özünə gəlib ayağa durana qədər dalğa uşağı götürür. Durur, uşağı tapa bilmir. Yəni dəfələrlə olub bu. Yəni ona görə tövsiyəmiz budur ki, az yaşlı uşaqla dərin yerlərə, böyüklər üçün nəzərdə tutulmuş yerlərə getmək qəti olmaz. Ancaq sahildə 80 sm belə deyək də, o dərinliyə qədər uşaqların girməsi yaxşı olardı. Şirin bəy, bu xilas etmə işləri zamanı hansı qeyri-adi hadisələrlə qarşılaşmışsınız? İstəyərəm elə xatirələrinizi də bölüşəsiniz və bir də mənə çox maraqlıdır. Adətən dediniz, uşağı dalğa götürdü, apardı məsələn. Bir batan şəxsin meyti hansı uzaqlıqda tapıla bilər? Adətən o ərazini axtarırlar, xilas edicilər, ətrafı, doğmaları. Amma yəqin ki, dalğalar çox uzaqlara götürüb gedə bilər. Hadisə baş verəndə ilk öncə biz həmin yerin, yəni küləyi nəzərə alırıq, dalğalanmanı nəzərə alırıq, suyun axınını nəzərə alırıq və harda baş verib. Ondan sonra həmin istiqamət üzrə axtarışlar davam edir. Yəni elə bir şərait ola bilər ki, batdığı ərazidən də çıxarıla bilərik, axın olmaz həmin an. Ola bilər ki, bu batandan 15 dəqiqə sonra axın başlayıb və yaxud dalğalanma olub, külək olub. Yəni həmin istiqamətə, küləyin istiqamətinə, axının istiqamətinə axtarışlarımız davam edir. Bundan sonra bizdə xilas etmə və dalğıc işləri vardır. Yəni var xilas edicilərimiz, hansı ki, bütün nəzarətdə olan ərazidə məntəqələrimiz var. Orada xilas edicilərimiz bir çimərlikdə neçə xilas edici məntəqə olmalıdır? Neçə xilas edici fəaliyyət göstərməlidir eyni saatda? Bir çimərlikdə bir məntəqə olur, xilas edici məntəqəsi. Onlar da növbəli surətdə 7 nəfər olurlar, növbəli surətdə öz xidmətlərini davam edirlər. Yəni orada texnikalarımız da var, qayıqlarımız da var, xilas etmə avadanlıqlarımız da var. Bir məntəqədə toplaşır, yoxsa bir neçə metr məsafədən bir? Hamısı bir yerdə olmur, onlar postlar ayrılır. O postların məsafələri nə qədər? Bu postların məsafəsi yenə də insanların sıxlığına baxır. Yəni hamısı eyni deyil. 50 metrdən də ola bilər, 25 metrdən də ola bilər, 100 metrdən də ola bilər. Yəni insanların sıxlığından, havanın şəraitindən asılı olaraq onlar dəyişir. Sonra bizim texnikamız, yenə deyirəm, bayaq dediyimiz kimi, qayıqlarla təchiz olunub, hidrosikllarla, skuter deyirik, onlarla təchiz olunub, xilas etmə dairələri var, malbu buyları var. Hansı ki, bizim o xilas edicilərin hamısı hər il imtahanlar verirlər. Sezon qutardıqdan sonra, sezon açılana qədər təyin olunmuş hovuzlar, basenlərdə onlar öz peşələrini təkmilləşdirirlər.
Yəni qış vaxtı ancaq onlar öz peşələri üzərində işləyirlər, təkmilləşdirirlər və müəyyən təyin olunmuş saatlarda üzmə hovuzlarına gedirlər. Təyin olunmuş saatlarda nəzəri dərslər keçirilir onlarla, yəni mütəmadi olaraq. Yalnız 3 ay ərzində xidmətlə məşğul olurlar. Amma qışda da dənizdə batan, sularda batanlar olur və yəqin ki, bu mənada dalğıçların işi daha çətindir, çünki suya təmas eləyirlər. Onların o geyimlərində xüsusi isidici vasitələr varmı, yoxsa buz kimi suların qoynuna atılmalı olurlar? Mənə çox maraqlıdır bu. Deməli, bizdə var xilas edicilər, var dalğıcılar. Dalğıc axtarış qruplarımız var, bir də xilas etmə məntəqələrimiz var. Dalğıc axtarış qrupları ilin bütün fəsli xidmətdədir. Yəni, onlar sezondan işləmirlər. Yəni, siz dediyiniz kimi, avtoqəza nəticəsində də insan suya düşə bilər, həyatını itirə bilər. Ondan sonra intihar nəticəsində ola bilər. Balıqçılar gedir, yəni hava şəraiti dəyişir anidən, onlar qəza vəziyyətinə düşür. Yəni, onların axtarılıb tapılması üçün, zərər çəkən şəxsin axtarılıb tapılması üçün dalğıc axtarış qruplarımız hər an hazır vəziyyətdə gözləyir, hər an. Hamısı da peşəkar dalğıcılardır. Yəni, illərlə, belə deyək, təcrübəsi olanlar da var, yeni gələnlər də var. Hansı ki, yeni gələnlərlə də mütəmadi dərslər keçirilir, avadanlıqlar haqqında məlumatlar. Yəni, onları elə bir səviyyəyə gətirib çıxardırıq ki, bunlarda hər hansı bir, belə deyim də, qeyri-adi bir hərəkət, bunlarda şərti refleks yaranıb onlara qarşı, yəni hər hansı bir vəziyyətdən çıxış üçün. Kimlər dalğıcı ola bilər? Yəni, bundan ötürü insandan hansı fiziki özəllik tələb olunur? Fiziki özəllik, yəni, tam sağlam olmalıdır, bütün orqanları yerində olmalıdır, dişləri həmçinin. Yəni, bir dişi çəkilibsə o dalğıc olanmaz? Arxa dişdən yox, yəni ön dişləri hamısı yerində olmalıdır. Yəqin ki, şlanqı tutmaq üçün, hava şlanqına görə nəzərdə tutulur. Dodaqaltı deyirik, zaqubnik, nəfəs almaq üçün suyun altında, tənəffüs avtomatın ağzında saxlayır, onun üçün. Keçək bunların fiziki baxımdan təbii ki, sağlam, dözümlü, suya fobiyası olmayan, yaxşı üzməyi bacaran, suya yaxşı baş vurmağı bacaran və dalğıc kursunu keçən şəxslər. Hansı ki, dalğıc kursu keçəndən sonra o kursdan sonra onlara dalğıc kitabçası verilir. Hər suya enişləri orada qeyd olunur. Bayaqları dediniz siz ki, yəni insanlar arasında söz gəzir ki, dalğıcılar suyun altında kimsə tutur, nə bilim, nə edir. Yəni o qeyri-mümkün olan bir şeydir. Çünki elə bir sistemdir, elə bir nəzarət sistemi var ki, onların hər addımı qeyd olunur, hər addımı nəzarətdədir. Yəni, o mümkünsüz olan bir şeydir. Yəni, bu dalğıcılara da gəldikdə, bəli, havanın soyuq vaxtı, şaxtalı vaxtı, buzlu vaxtı, qarlı vaxtı axtarış da olunub, dəfələrlə olunub. Yəqin ki, indən sonra da davam edəcək. Yəni, insan faktoru varsa, yəni bunu etiraf eləyək ki, həmişə bu təhlükələr olacaq, hadisələr də olacaq. Yəni, ona görə də bizim dalğıc axtarış qrupları bu cür axtarışlara davam etmək üçün hər an hazırdır. Yüksək səviyyədə hazırdır. İstəyir texniki cəhətdən, istəyir mənəvi, psixoloji cəhətdən, istəyir fiziki cəhətdən. Bunların geyimləri də müxtəlif geyimləri olur. Dalğıcıların quru kostyum, dalğıc geyimi var, bir də yaş dalğıc geyimi var. O yaş dalğıc geyiminin özü də qruplara bölünür. Havanın isti olması, nisbən soyuq olması, müəyyən temperatur düşdükcə o geyim qalınlaşır. Çəkisi də artır yəqin ki. O qədər də fərq eləmir. Material da neopren materialındandır, özündə su saxlamır. Amma onun özəlliyi odur ki, dalğıc onu geyinir, yaş kostyumdan söhbət gedir. Dalğıc onu geyinir, suya düşür, soyuq suya düşür, bir neçə saniyə üşümə hissi keçirir. Bir neçə saniyədən sonra kostyumla bədənin arasında su sloy, deyək də, bir təbəqəsi yaranır.
Həmin o təbəqəni kostyum qoymur çölə çıxa. Elə bir kostyumla insanın o dalğıcın bədəninin arasında isinmiş su qalır. Ona görə dalğıcılar üşümür. Hətta xəstələnmir. Çox maraqlı məlumat oldu mənim üçün. Quru kostyumlarda da yəni adından bəlli olduğu kimi yəni quru qalır bədən. Yəni su keçirtmir. O da şaxtalı havalarda istifadə olunur. Fərid bəy, nəsə demək istəyirsən? Mən qeyd etmək istərdim ki, bizim ölkə üzrə 45 məntəqəmiz mövcuddur. Onlardan 8-i dalğıc axtarış qruplarının məntəqəsidir və 37-si sularda xilas etmə məntəqəsidir. Mən bir də fürsətdən istifadə edərək, yəni tərəfimizdən aşkar edilmiş ən təhlükəli ərazilər hesab olunan ərazilərin bir neçəsinin adını çəkmək istəyərdim ki, vətəndaşlarımız həmin ərazilərə üst tutmasınlar. Yəni, demək ki, Şüvalan qəsəbəsində yerləşən Milqaya Şimal Dres adlanan ərazi, Bilgəh qəsəbəsində yerləşən Bilgəh və Nardaran qəsəbələrinin ara kəsmələrində yerləşən demək 12-ci Dalan və Daçnik adı altında tanınan ərazilər, Novxanı qəsəbəsində yerləşən Sarıqaya deyilən ərazi və Sahil qəsəbəsində yerləşən Mayak deyilən ərazi, yəni ən təhlükəli ərazilər hesab olunub. Elə məhz son zamanlar suda boğulma hallarının da, yəni ölüm hallarında çoxları elə həmin bu nəzarət olunan ərazilərdə baş verir, təəssüflər olur. Şıxovda biz görmüşük istehsalat sahələri var, sanki buruqlar, yaxınlıqda o hazırlanmış neft quyuları, şeflər deyirlər deyəsən onların adlarına. Bu mənada Şıxov təhlükəli sayıla bilər, yoxsa yox? Şıxovda, belə deyim, Şıxovda İdeya İctimai Birliyinin təşəbbüsü ilə yaradılmış İdeya İctimai çimərliyi mövcuddur. Bəli, həmin ərazidə tərəfimizdən qorunur. Mən uzun müddət öncə olmuşam, buna görə xəbərim yoxdur. Xilasedicilərimiz tərəfindən həmin ərazidə təhlükəsizlik tam təmin olunur. Və həmin ərazidə qeyd edərdim ki, belə təmizlik baxımından da çox təmiz ərazidir. Yəni, belə deyək, müvafiq qurumlar tərəfindən təmizliklər də təşkil olunur. Xilasedicilərimiz tərəfindən sualtı akvatoriyanın təmizliyi dalğıclarımız tərəfindən həyata keçirilir. Yəni, vətəndaşlar həmin çimərliklərdə, belə deyək, ictimai çimərliklərdə tam pulsuz şəkildə daxil olub istirahətlərini təşkil edə bilərlər, həm də ki, tam təhlükəsiz şəkildə. Suda boğulmuş, itkin düşmüş şəxsin axtarışları neçə müddət davam etdirilməlidir? Nə qədər aparılır Fərid bəy? Fərid bəy az öncə bu arada məlumat verirdi, ona görə soruşuram. İcazə olaraq. Buyurun, buyurun, fərqi yoxdur. Yəni, qanunla götürsə 70 saat Fərid bəy bayaqları onu dedim, qeyd elədi. Amma biz isə tapılana qədər axtarışlara davam edirik. Hava şəraiti uyğun olmadıqda vizual baxışlar, vizual axtarışlar belə deyək, təşkil olunur qayıq vasitəsilə, sahil vasitəsilə sahil boyu və bütün məntəqələrə, bütün sahil boyu məntəqələrə, rayondadırsa bütün əraziyə hamısına məlumat verilir. Ola bilsin ki, hadisə olan yerdən ya sağamı, ya solamı da indi hava şəraitindən asılı olaraq kilometrlərlə yəni, həmin o zərər çəkmiş şəxsi aparır. Axınmı, dalğamı bunları aparır. Ona görə bütün məntəqələr hamısı desək, döyüş vəziyyətinə gətirilir. Hamısı axtarışı davam edir, hamısı vizual, ehtiyac olduqda da yəni belə hava şəraiti daha doğrusu uyğun olduqda da dalğıc enmələri həyata keçirilir. Təşəkkür ederim. Tapınana qədər tapıb müvafiq orqanlara və yaxud valideynlərindən təhvil verilənə qədər axtarışlar davam edir. Mənim bu günlərdə efirdə izlədim, çox xoşuma gəldi. Çindən bir sənətli film gedirdi Çin barəsində. Su kanalları var, Çində də bizdə olduğu kimi təbii ki, amma Çində təhlükəsizlik tədbirlərini əvvəldən görüblər. Hər 100 metrdən bir bu su kanallarına zəncirlər atılıb, lövbər kimi. Bu sahildən o sahilə, yəni o beton kənarlar var. Təbii ki, o insan o arxa kanala düşəndə çıxa bilmir, çünki beton da sürüşkəndir. Əl tutmağa heç yeri yoxdur, ona görə boğulmalar çox olur yəqin ki, rayonlarda. Bəli, sürüşkənlik yaradır, bəli. Çində bunun çox maraqlı bir çıxış yolu tapıblar, zəncirlər atıblar 100 metrdən bir, yəni vətəndaşın təhlükəsizliyini nəzərə alaraq. Bizdə belə bir təhlükəsizlik addımları atılırmı, düşünülürmü, varmı? Varsa bəlkə mən bilmirəm. Ümumiyyətlə, bu arada
Hansı tədbirlər görülür? Yaşayış məntəqələri olan hissələrdə əsasən? Xeyr, yəni su kanallarında dediyimiz kimi bayaq, yəni su kanallarında heç bir təhlükəsizlik, suvarma kanallarında heç bir təhlükəsizlik tədbirləri görülmür. Yəni ümumiyyətlə həmin suvarma adı üstündə suvarma kanalı, yəni o kanal çimərlik məqsədi üçün, çimmək məqsədi üçün nəzərdə tutulmayıb. Vətəndaş özü öz təhlükəsizliyini vətəndaş ilk növbədə özü öz təhlükəsizliyini qorumalıdır. Yəni həmin su hövzəsinə daxil olmamalıdır ki, çünki onu da deyim ki, yəni üzməyi bacarmayan insanlar belə çox isti yay günlərində, yəni istəyir hardasa daxil olub sərinləsin, yəni bu da özü də yol verilməzdir. Yəni üzməyi bacarmayan insan ümumiyyətlə, yəni o kimi su hövzələrindən istifadə etməməlidir. Brilliant xanım, mən açığın desəm, Fövqəladə Hallar Nazirliyinin tibbi xidmətində psixoloq xidməti olduğunu bilmirdim və belə bir xidmətin olduğunu biləndə xoş mənada təəccübləndim. Mənə çox maraqlıdır boğulan və həyatda qalan insanların psixologiyası, yaxud intihara cəhd eləyibdir, xilas olunubdur sizin əməkdaşlar tərəfindən. O insanlarla söhbətlər aparılırmı? Nə şəkildə olur bu söhbətlər? O adamların duyğuları nələr olur? İstəyirəm bundan da bəhs edəsiniz. Bayaq Şirin bəy vurğuladığı kimi bizim dalğıcılar, bizim xilasedicilər ildə bir dəfə tibbi müayinədən keçirlər bizdən və psixoloji müayinədən keçirlər. Buna baxmayaraq mütəmadi olaraq mən məntəqələrə gedirəm, onlarla psixoloji söhbətlər aparıram. İlkin psixoloji yardımı necə göstərmək lazımdır onlara başa salıram. Biz olmadığımız yerlərdə hamısı çox gözəl ilkin psixoloji yardım göstərirlər. Boğulma ilə rastlaşan insanı mütləq şəkildə həmən o xaosdan uzaqlaşdırmaq lazımdır. Sakit bir yerə aparmaq lazımdır. Suya, qidaya ehtiyacı varsa, ola bilər insan sudan çıxıb üşüyür, onu isti nəyəsə bürmək lazımdır. Onunla söhbət eləmək lazımdır, onun hisslərini başa düşmək lazımdır. Tələsdirmək lazım deyil həmən o insanları. Gözünə ki, biz adətən tələsirik ki, adam özünə tez gəlsin. Yox, onlarla empatiya qurmaq lazımdır həmən məqamda. Onlarla yanında olub dinləmək və ilkin psixoloji yardım göstərmək lazımdır ki, həmən o boğulma anı onlar üçün travma kimi həyatı boyu qalmasın. Bunu da bizim dalğıcılarımız çox gözəl bilirlər. Addımı necə atmaq lazımdır, nədən başlamaq lazımdır. Boğulan insanda çox qalmır elə psixoloji travmalar. Yəni çox həmən vaxtı işləyirlər deyə üstündə. Rahat atlaya bilirlər həmən məqamı. Təşəkkür eləyirəm. Demək istədiyiniz nələrsə varmı? Bax, çimərlik mövzudu təhlükəsizliklə bağlı. Buyurun. Yəni, bu tək suda boğulma hallarında deyil, hətta avtoqəzada, yanğın hadisəsində, yəni insanlara psixoloji köməklik lazım olur. O da əlbəttə ki, bizim Nazirliyin əməkdaşları tərəfindən həyata keçirilir. Çox faydalı və lazımlı bir tədbirdir. Verilişimizin son dəqiqələrinə yaxınlaşırıq. Demək istədiyiniz nələrsə varsa, buyurun, çatdırın tamaşaçılarımıza. Mən statistikanı da nəzərinizə çatdırım. Ümumiyyətlə, bu il, yəni çimərlik mövsümü ərzində 30 nəfər boğulma təhlükəsi ilə üz-üzə qalan vətəndaşımız bizim xilasedicilər tərəfindən xilas edilmişdir. Və şükürlər olsun ki, bizim nəzarətdə olan çimərlik ərazilərində heç bir ölümlə nəticələnən boğulma hadisəsi qeydə alınmamışdır. Nə gözəl. Sonda mən də tamaşaçılara demək istəyirəm ki, öz təhlükəsizliyinə məsuliyyətlə yanaşsınlar. Ən gözəl cəsarət təhlükəni görməmək yox, görərək düzgün qiymət verməkdir. Yəni özünüzü qoruyun, doğmalarınızı qoruyun, hava şəraitinə baxın və ondan sonra suya daxil olun. Demək istədiyiniz varmı Şirin bəy? Bütün bu hadisələr hamısı təhlükəsizliyə əməl eləməməyə görə baş verir. Ona görə də ilk öncə öz təhlükəsizliyini, tək suda yox, ümumiyyətcə bütün iş görəndə, yol keçəndə də belə öz təhlükəsizliklərinə fikir versələr, məsuliyyətli olsalar daha gözəl olar. Buyurun, Orxan bəy. İnsanlara tövsiyəmiz bir daha ondan ibarət olar ki, yalnız çimərlik məqsədi ilə nəzərdə tutulmuş çimərliklərdən istifadə etsinlər, xilasedicilərin çimərliklərdə mövcud olmasını yoxlasınlar, təhlükəsizlik qaydalarına əməl etsinlər ki, çimərlikdən xoş xatirələrlə ayrılsınlar, faciə ilə yadda qalmasın istirahətləri. Mən hər birinizə gəldiyinizə görə təşəkkür edirəm. Mənə elə gəlir ki, izləyicilərimiz üçün tam maarifləndirici bir proqram oldu. İnsanlara isə demək istəyirəm ki, mən də qonaqlarımızın dediyini təkrar eləyəcəm. Dədə-babadan bir söz var, ehtiyatlı gidin, anası ağlamaz. Siz hər hansı bir addımı atanda özünüzlə yanaşı, eyni zamanda doğmalarınızı, sizin üçün narahat olan insanları da nəzərə almanız lazımdır. Sizi hər yerdə gözləyən var. Mütləq bir gözləyən göz var, o göz ağlamasın. Bu gün deyəcəklərimiz bu qədər idi. Sağ olun, salamat qalın.